Rusiya tərəfinin açıqlamasına görə iki tərəfli dialoqun perspektivlərinin müzakirəsi zamanı Lavrov Vaşinqtonun Xordadın 30-unda tətbiq etdiyi yeni qadağaya toxunaraq Rusiyaya qarşı bu vasitə ilə təzyiq göstərmək cəhdlərinin xam xəyal olduğunu qeyd edib. Bu cür hərəkətlər onsuz da çətin dövr yaşayan Rusiya-Amerika münasibətlərini kompleks şəkildə ciddi risk altına atır. Lavrov həmçinin Rusiya tərəfinin münasibətlərin normallaşdırılmasına dair Vaşinqtona göndərilən təklifə cavab gözlədiyini qeyd edib.